elan edək, daha sonra özü-özünü bizim kimi təqdim edəcək. Bugün daha bir istedadlı gəncimiz var. Azərbaycan bayrağını ucaldan bir gəncimiz, Azərbaycanın adını fəxrlə çəkən bir gəncimiz var. Deməli, bugünkü qonağımız Alpagut İdman. Alpagut. Sorry, üzr istəyirəm. Sən özün o idmanla məşğul olmuşsan. Nətər adını? İdman Federasiyasının prezidenti Agil Acalov həm media nümayəndələrinin dostudur. Ümumiyyətlə hər kəs onu çox yaxşı tanıyır. Yadıma düşdü. Yadına düşdü. Görmüş. Gül satan qız. Düşdü harda? Birincisi Facebook'da dostumdur, özü də çoxdandır. Bəli. Deyirəm axı, deyirəm təsadüfən səndən dükan yarmamışıq deyir. Yox. Yarmısınız. Yox. Sən özdə çox gözəl statları olur hərdən. Gəl Agil'i salamla. Nə indi Agil qayda deyək ki, mən Facebook işlətmirəm. Yo, tanıyıram. Özdə aktiv Mənim işlədir. dilimə düşəcək o kimdən səhv salmışdı. Xoş gəlmisən əziz qardaş. Xoş gördük, təşəkkür edirəm dəvət üçün. Hamınızı salamlayıram. Yo, yaxşı aparıcıdır. Yaxşı aparıcıdır. Agil biraz mikrofonun yaxşı danışa. Bir dəqiqə yaxınat. Ay, sağ ol. İndi başladıq. Xoş gəlmisiniz. Nöş gəlmisiniz, onu deyim. Nöş gəlmisiniz. Nə lazımdır sizə? Nə ilə bağlı biz sizə kömək eləyə bilərik? Hansı sənədlər düzəldə bilərik sizin üçün? Bugün tez durmuşdum yuxudan, darıxırdı. Nə edim, gedim Araz FM-ə. Dedim, gedim bir Araz FM-ə dostlarla söhbət edəyək biraz. Əvvəla mən istəyirəm ki, elə başlayan kimi bəzi insanlar ola bilər məlumatsız olar. Bu Alpagut hamısını açıqlayacaq. Döyüş sənəti haqqında məlumat versin Agil qısa. Varmı hədər vaxtınız? Varımızdı vaxtımız. Alpagut, niyə Alpagut mənası nədir? Ümumiyyətlə bu haqqda istəyirəm biraz bilək. Ümumiyyətlə bir şey qeyd edeyim. Bu bilirsiniz ki, ən çox da Şərq Asiya ölkələri, Şərqi Asiya ölkələri bu öz idman mədəniyyətləri ilə bu günləri dünyada tanınırlar. Ümumiyyətlə dünyada bir çox millətlər öz döyüş sənətlərindən tanınırlar. Çünki bu həm də həmin millətin mədəniyyətini nümayiş etdirən bir haldır. Biz də ki türklər olaraq, yəni Azərbaycan olaraq bizim də illərlə bizim dövlətçilik tariximiz var. Biz dünya tarixində iz qoymuş bir xalqıq və bizim də özümüzə məxsus bizim bir döyüş sənətimiz olub qədimdə. Sadəcə olaraq bu formalaşmayıb indiyənə qədər. Məsələn bir stat gətirim. Məsələn Çin bu günləri dünyada öyünür öz döyüş sənətlərindən, öz hərb mədəniyyətlərindən. Saysız hesabsız, bəli. Amma bir sual ortaya çıxır. Məsələn, Çin səddi niyə tikilib? Türklərdən qorunmaq üçün. Necə olur ki, məsələn, Atilla'nın ordusu, Hun ordusu 20 mindən yaxın ordu, 120 mindən çox Çin ordusunu darmadağın edir və məcbur edir ki, geri çəkirlər, o möhtəşəm Çin səddini qurarlar. Yəni burada artıq məlumdur ki, bizim döyüş mədəniyyətimiz, bizim hərb mədəniyyətimiz daha qədimdir, sadəcə formalaşmayıb. Yetərincə təbliğ eləməmişik. Bax, bu da var. Belə deyək, əcdadlarımızın günahıdır. Bəli, yəni necə olubsa unudulub. Yəni bəs necə oldu ki, məhz bu idman növünü düşündünüz ki, üzə çıxardım artıq? Bildim də onu. Tarixdə Alpagut deyilən bir idman növü olmayıb. Olmayıb belə. Bunun fəlsəfəsi qədimdir. Məsələn, biz də dünya türkləri olaraq, Azərbaycanlılar olaraq düşündük ki, yəni bir çox ölkələr öz döyüş mədəniyyətlərini dünyaya təbliğ edir və biz niyə eləməyək bunu? Çünki bizim tariximiz olub. Və Alpagut da türk dilli xalqların elə bir ki, ortaq mədəniyyətini belə deyək də birləşdirən bir döyüş sənətidir. Bu mənim əslində diqqətimi çox çəkdi. Araşdırma apararkən əslində bu idman növü mənim diqqətimi çox çəkdi. Bayaq bizim bəylərimiz də baxırdı. Bəs yaxşı, bu hansı dinləyiciyə daha açıqlayaq da, hansı idman növünə daha çox oxşayır, yaxındır? Bilirsiniz, biz bəyəmsəncə görüntüləri izləyirdik. Məsələn, yumruq təpi atmağın elə bir forması var. Bəli. Yəni bütün idman növləri belə baxanda hamısı bir-birinə oxşayır. Sadəcə olaraq fəlsəfəsinə görə fərqlənir. Məsələn, bir çox döyüş, ümumiyyətlə idman növü başqa bir şeydir, döyüş sənəti başqa şeydir. Alpagut döyüş sənətidir. Çünki döyüş sənətinin fəlsəfəsi olur. Bəli, çox gözəl. Məsələn, indi idman növlərinin adlarını çəkmək istəmirəm, amma yəni idmançılardan qulaq asanlar bilirlər ki, idman növü tamam başqa bir şeydir. Döyüş sənəti başqa bir şeydir. Məsələn,
bir çox idman növləri var ki, onların fəlsəfəsi gedir müəyyən dini inanclara dayanır. Məsələn, Buddaya və yaxud da onların özləri inancları. Şaolinlər ən çox fəlsəfəni işləyirlər. Amma alpaqut yeganə döyüş sənətidir ki, bunun fəlsəfəsi gedir, yəni xristianın da, yahudinin də, müsəlmanın da inandığı tək Allahdır. Yəni o tək tanrıçılığa gedir, dayanır. Çox gözəl. Yəni bu yeganəliyi ilə də seçilir. Bu deməli alpaqut döyüş sənətini beynəlxalq dərəcəli idman ustası Kutsan Vasif Namazovdur müəllifi. Bəli. Aha. Bu məsələn belə deyək də, hər bir türk xalqlarının özlərinə məxsus bir döyüş mədəniyyətləri olub. Burada demək olmaz ki, bu tək Azərbaycana məxsusdur. Bu gedir Turan döyüş sənəti. Yəni türk dünyasının belə deyək döyüş sənətidir. Əslində çox maraqlıdır. Burada məsələn türklərin Anadolu türklərinin belə deyək yağlı güləşi var. Burada tatarların qurşaq güləşi var. Azərbaycanın güləşi var. Mən xatırladım orada ən çox Şaban filmlərində yağlandırdı Şaban. Həmişə də döyürdülər bunu. Yəni hər bir türki cümhuriyyətlərin özlərinin döyüş mədəniyyəti bu sintezidir. Sadəcə olaraq müasir dövrün idman qaydalarına görə ərsəyə gətirilmiş bir döyüş idman növüdür. Amma yəni bunun fəlsəfəsi daha qədimdir. Mən tam dəstəkləyirəm çünki Aqil ilə danışır ki, durub bir dəqiqə döyəcəyin hamını burada. Yox, əksinə hələ çünki sonuncu peyğəmbərimiz də xüsusi olaraq güləşi sevirdi, idmana xüsusi önəm verirdi. Mən çox əslində qalsa şadam. Çünki xaricdə Wing Chun'u var, Taekwondo'su var, Aikido'su var və hamısının öz fəlsəfəsi var. Sizdə ən çox izlədik, biz bayaq baxırdıq el-gündən. Deməli yaxın məsafədə döyüşürsüz, hə siz? Yəni kontaktınız yaxın məsafədə olur. Biraz o barədə də danışın. Onu da açıqlama verəcəm. Bayaq siz sual verdiniz Aygün xanım ki, yəni digər idman növlərindən nə fərqlənir? Məsələn, Almanla fransız mübahisə aparırlar ki, maşını ilk dəfə kim icad edib? Məsələn, fransız təkmilləşməmiş formada maşını ortalığa qoyur. Amma Alman isə təkmilləşmiş formada. İndi burada belə bir şey var. İlk dəfə dəmiri əridib halqa salına halan türklər olub. Atı ilk dəfə əhəlləşdirən türklər olub. Arabanı düzəldib ata qoşan da türklər olub. Yəni bu araba olmasaydı, maşın ideyası insan övladının ağlına gəlməzdi. Bəli, velosiped, maşın hamısı elə oradan gəlir. Yəni bizim bu günləri hardasa alpaqut, məsələn bizdə 3 sistem var da, Aypara, Batur, Caymaz. Özdə alpaqudunun bir dənə də xüsusiyyəti var ki, bizdə hamısı qədim türkçədədir. Bütün fəndlərin adları, cərimə adları. Nə gözəl. Əməli başda sistem eləmisiniz siz. Bəli. Burada məsələn üçün Aypara sistemi məsələn karateyə oxşuyur, amma fərqi nədir ki, məsələn karatedə məsələn tutma fəndləri yoxdur, badalaq fənd yoxdur, amma bizdə var. Batur sistemi qaydasız döyüşə oxşuyur, amma fərqi odur ki, daha sərt formadadır və yerdə, parterdə belə deyək, 20 saniyədən artıq döyüşmək olmaz. Yəni 20 saniyə vaxt verir sənə ki, yəni rəqibi məğlub edəsən. Caymay sistemi hardasa Muay Thai-yə oxşuyur, amma yenə də fərqlidir. Ən böyük fərq odur ki, bizdə döyüşlər, elə bir qurd çevrəsi deyilən bir dairə var. Özdə çox balaca qoymusunuz onu. Bəli. Ona deyəcəm niyə, elə sizin dediyiniz suala gəlbində çıxacağam. Qurd çevrəsinin elə bir ki, içində döyüşürlər. Burada o çevrədən çıxmamaq şərti ilə. Xeyr, burada məsələn alpaqut hərbi döyüş sənətidir. Çünki bizdə belə deyək, rəqib səndən zərbələrin sayına görə bir 10 xal qabaq ola bilər, amma sən müəyyən texnika, fəndlər işlədərək onu o dairədən kənara çıxardırsansa 3 dəfə, artıq 3 cərimə xalı ilə o rəqib məğlub olur. Yəni burada o deməkdir ki, sən yəni burada tək fiziki gücünü yox, yəni əqli gücünü də istifadə etməlisən. Və nəyə görə yaxın məsafə? Çünki qədimdə türklər həmişə yaxın məsafədə döyüşməyə üstünlük veriblər. Çox gözəl. Hər bu barədə çox danışacağıq. Deyəsən Aqili sentyabrda aparıcı eləyəcəklər artıq. Yox, hələ özümüz də gedəcəyik idmanla öyrənməyə, döyüşməyə. Mən də həvəsə düşdüm. Uşaqları ilə maraqlı danışdıq. Reklamımız var. Qısa bir aradan sonra qayıdırıq. Yenə də maraqlı məlumatlarımız olacaq. Darıl bana ama bir gün beni ararsan bak ruhuma. Birden gecem tutarsa güneşi çevir bana. Sevgilim bağışta biraz zor olsa da affet beni akşamüstü
gölgem uzarken, öğleden sonra affet, ne zaman istersen. Affet beni gece vakti, ay doğmuş süzülürken, sabaha kalmadan affet, tam ayrıldık derken. Çünkü sen çölüme yağmur oldun, sen geceme gündüz oldun, sen canıma yoldaş oldun, sen kışıma yorgan oldun. Eğer seni kırdıysam darıl bana, ama bir gün beni ararsan bak ruhuna. Birden gecem tutarsa güneşi çevir bana, sevgilim bağışla, biraz zor olsa da. Affet beni akşamüstü, gölgem uzarken, sabaha kalmadan affet, tam ayrıldık derken. Çölüme yağmur oldun, sen geceme gündüz oldun, sen canıma yoldaş oldun, sen kışıma yorgan oldun. Çünkü sen çölüme yağmur oldun, sen geceme gündüz oldun, sen canıma yoldaş oldun, sen kışıma yorgan oldun. Aygün bu skripka çalanı mənə tap. Bizim heç vaxt unutmadığımız Müslüm Gürses. Yeri gelmişken qonağımızın da en çok sevdiği mahnılardan biriymiş. Biz tez-tez səsləndiririk bu mahnını. Kulağıma değmişti. Deməli bizim əzizlərimiz bu elə belə bir söhbət deyil. Bu həqiqətən də bugün çox maraqlı bir qonağımız var. Və iş orasıdakı mahnı belə səslələndi, reklam arası belə dayanmadan danışırıq və o qədər gözəl, daha doğrusu biz danışmırıq, sadəcə Agil danışır, amma o qədər gözəl məlumatlar ötürür ki bizə. Mən sadəcə susub dinləyirəm. Məlumat belədir ki, bu belə görünür ki, balaca iş Agilin deyil. məlumatları bitib tükənmək bilmir. Ne yaxşı ki Agil doğrudan da nəinki öz bu idman sahəsi, eyni zamanda da bir çox şey haqqında məlumatlıdır. Tarixi. Hərdən biz bəzi Tarixi mövzularda gözəl bilir. belə Turalı sustura bilmirik. Bir haqlı olsaq belə sustura bilmirik, razılaşmırıq, hətta çölə çıxır qapımalı. Yox, nə dərsən bu belədir. Böyüdür Turalı. İndi müəyyən məqamlar var ki, gördüm yox. Yolları varmış. Hətta Yox, biraz... mən ancaq savadla susturmaq olar. Yəni sabatla. Agil niyə təəccübləndim daha doğrusu? Bəli. Təəccübləndim, yəni pis mənada demirəm. Adətən misal üçün bəzilərin deyirəm, amma bəzi müğənnilərdir. Yəni onlar aparıcı kimi danışa bilməzlər də. Üzr istəyirəm. Aparıcı kimi danışa bilməz. İdmançılar da onların işi aparıcılıq deyil. Onlar öz işlərində professionaldılar, təcrübəlidirlər. Aparıcılar da öz işlərində, yəni yaxşı danışıq qabiliyyəti. Amma Agil çox gözəl danışıq qabiliyyəti var. Həmçinin də maraqlı məlumatlara sahibdir. Nəinki idman növündən, hətta belə tarixi məlumatlardan bayaqdan. Eyni zamanda mütaliədən də irəli gəlir. Yəni hiss olunur ki, Agil mütaliə ilə tez-tez məşğuldur, mütaliə eləyir. Amma mənim Agilə başqa bir
sualım var. Hə. Yəni niyə məhz bu idman sahəsi və Aqilin bu idman sahəsinə nə əlaqəsi var? Məncə bu elə tarixi yaxşı bildiyinə görə Sizdən araşdırıb öncə çıxardı bu. nəslinizdən mi deyim və yaxud ailənizdən mi deyim bu idman sahəsinə məşğul olan mı var? Səni ora sırf uşaqlıqdan qoyublar və indi Yəni də necə cəlb olunub da? bəli, nətər oldu da bu hadisəni əvvəlinə qayıtmaq istəyirəm. Çox gözəl sualdır. Ümumiyyətlə onu deyim ki, Çox göz bir də verərsən o sualı. mənim ixtisasım, mən iqtisadçıyam. Aha. Həm də gənc aliməm, iqtisadiyyat üzrə fəlsəfə doktoruyam. Ay maşallah. Görsən sual verirsə Mən iqtisadçıyam amma fəlsəfə doktoru deyiləm. Yəni bu nəyə görə Alpaqut? Mən özüm 2003-cü ildən qeyri-hökumət təşkilatlarının ictimai, yəni sektorda fəaliyyətim var. Xaricdə yaşayan Azərbaycan Gənclər Həmrəylik Assosiasiyasında olmuşam. Sonra Azərbaycan Gürcüstan gənclərinin rəhbəri olmuşam. Dünya Azərbaycanlıları Konqresi Gənclər Təşkilatının rəhbəri olmuşam. Qardaş sən doğulandan vəzifədəsən ki, maşallah. Ya bu diaspora ictimai fəaliyyəti, yəni nəyə görə bu sahə və sonra da gələcəyə baxış ictimai hərəkəti olub. Yəni 2013-cü ildə cənab prezident İlham Əliyevi dəstəkləyən bir gənclər hərəkəti olub. O hərəkatın təşkiçləri və rəhbərlərindən biri olmuşam. Yəni demək olar ki, özüm idmanla məşğul olmuşam, idmançı olmuşam. Sadəcə olaraq hansı növü ilə bəs? Judaist olmuşam, bir də qarışıq əlbəyağı döyüş növləri üzrə. Və nəyə görə mən Alpaquta gəldim? Çünki bu ideyanı mənə təklif verəndə, məsələn, Vasif Namazov, bu döyüş sənətinin müəllifi, mən belə deyə ruslar demişkən sразу razılaşdım. Niyə? Niyə? Çünki belə deyə də bu vətən dövlət sevgisi çox, mən açıq deyim, biraz çox çalışıram bu barədə danışmım ki, pafoslu çıxmasın, amma həqiqətən də ki, bu vətən dövlət, millət sevgisi bizdə belə deyə də genetikdir. Bəli, çünki qanda var. Bəli, mənim daşıdığım soy, mən məsələn öz soyadımdan fəxr edirəm. Çünki mənim iki tərəfli Acalovam. Mənim ana babam İsrafil bəy Acalov, Borçalı bəylər bəyi olub. Həmin dövrdə məsələn Demokratik Cümhuriyyəti belə deyə də quran insanlardan olub, altyapı. Yəni dəstək göstərən insanlardan olub. 3000-dən çox erməninin belə deyək qarşısını alıb ki, yəni ermənilər soyqırım törətməsinlər. Bu Qarabağ, Naxçıvan, o vaxt Erzurum, Kars, İrəvanda, yəni bəylərbəyi olub və ermənilərin bir tarixi kitabı var. Erməni xalqının ən qalın və ən qəddar düşmənlərinin siyahısı. O yəni tərcümədə adı belə gedir. İlk beşlikdə adı var. Bəli, babanın orada adı var. 31 Mart soyqırımının qisasını alan bir insan olub. Yəni və şəxsən də ermənilərin dahi şəxsiyyət saydıqları, üzr istəyirəm, mənim aləmdə şəxsiyyətsiz. Elə bizim də. General Nazarbəkanın başını şəxsən özü qılıncdan keçirdib. Yəni elə bir qisas alıb. Bravo. Onun nəticəsiyəm ata tərəfdən də ki 1905-ci illərdə məsələn bizim Adayırdan qabaq bizim dövlətimiz olub. Bəzi mənbələrdə Kars İslam Türk Cümhuriyyəti gedir, bəzi mənbələrdə Cənubi-Qərbi Qafqaz Türk Cümhuriyyəti gedir. Emin bəy Acalov həmin dövlətin dövlət başçısı olub. Ata tərəfdən də onun belə deyək törəməsiyəm. Və bir sıra digər yəni tarixi şəxsiyyətlərimiz olub ki, yəni daima bizim nəsil dövlətçilik, millətçilik üçün çalışan insanlar olub. Bu da hardasa məndə bir genetik gəlib. Eyni zamanda da Zəlimxan Yaqub sizin əminiz olub, mən belə başlayım. Atamın dayısı olub. Atanızın dayısı olub. Ümumiyyətlə mənə gəldi, məndə var. Bu dəqiqə gəlir mənə. Normal Azərbaycanlı. Bax bu bayaq siz Alpaqutla da məşğulsuz eləmi? Gəldisə gəlmir. Yəni professional məşğul deyiləm, amma belə deyə də həvəskar məşğul olurum çünki artıq biraz ona vaxt olmur. Zaman olmur. İndi. Bəli. Professional belə məşğul olan insanlar təbii ki, bayaq adlarını çəkdiniz. Amma söhbət nədən gedir? Bu böyük bir sistemdir. Buna elə-belə yanaşmaq mümkün deyil. Çünki bir şey ki, kökü bizdən gedir dünyaya. Sadəcə olaraq bax bu qardaşımız o dediyi Vasif bəy dedi sən. Namazov. Vasif Namazov. O qardaş bunu geri qaytarıb. Yəni özümüzünkünü özümüzə bir daha göstərib ki, bu bizdə olub vaxt ikən. Çünki çox döyüş növlərinin əsası elə şərqdən gedir. Və biraz öncə böyük bir işdir. Deməli Aqil bizə cavanlığın sirri barəsində bir balaca bir ipucu səsləndirmişdi. Biz onu efirdə deyəcəyik dostlar. Yox deyəcəyik. Bizim dinləyicilərimiz də dinləsin də. Ən azından bilmək lazımdır. Dinləyicilər bu dəqiqə belə otururlar, gözləyirlər. Mən şokdayam əslində. Bəli, bunu istifadə eləyə bilmərəm, amma ki bilmirəm, çox istəyərdim. İstifadə edə bilərsən. Amma bu başdan deyirəm, qaraciyəriniz möhkəm olsun. Çünki ola hər ciyər düzməz. Aygün bizim radiomuzda təzə gələndə Aqil
ümumiyyətlə biz başqa bir kollektivdə idik. Oturub yemək yeyəndə soğan yeyirik tez-tez. Baxmırıq. Yəni günorta evdən çıxdıq, onsuz da biz evə gedirik də, başqa bir gedəcəyimiz yer yoxdur. Olmasa əgər oturub soğan yeyirik. Bu dedi ki, siz nədən soğan yeyirsiniz? Mən yemərəm. Və mənə bu qəribə gəlir. Üçüncü gün artıq qoşuldu və indiyənə qədər də bizlə maşallah soğan yeyir. İndi biz hər istiyor o qoy danışsın onu yeməyə öyrəşdirək. Hə, amma deməsin hələ, deməsin. Biraz sonra. Çıxdı ağzımdan. Ay səni Rocky. Qoy desin. Все в округе говорят то, что живешь, шикая, что не летаю за моря и не трачу денег зря. Днем гоняю голубей и свои сомнения, а ночью думаю о ней и пою Есенина. Могу до неба достать и дотянуться рукой, и если любовь свою ждать, то это так легко. Легко, это так легко. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Пройду босой, да, по звездам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Пройду босой, да, по звездам. Для нее, для одной я звезды здесь соберу. Сам побуду звездою ночной и растаю по утру. Для нее, для одной я все звезды соберу. Засияю звездою ночной и растаю по утру. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Пройду босой, да, по звездам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Пройду босой, да, по звездам. Кого-то будет все и шик, и блеск. Будет пир неземной широты, а я своей любви своей подарю обычные мечты. Могу до неба достать и дотянуться рукой. Если любовь свою ждать, то это так легко. Это так легко. Это так легко. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Пройду босой, да, по звездам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Пройду босой, да, по звездам. Для нее, для одной я звезды те соберу. Сам побуду звездою ночной и растаю по утру. Для нее, для одной я все звезды соберу. Засияю звездою ночной и растаю по утру. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Пройду босой, да, по звездам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Ой, мама, шикадам, шикадам. Пройду босой, да, по звездам. Это так легко. Это так легко. Это так легко. Это так lehko. Çox pulla məşğul olma ginən. Kitab oxu. Qadasını alın bunların. Mənimki bulardı. Hellas. Ay kişi, toyun bütün tədariki hazırdır. Günü sabah desin, toyunu eləyək. Nə tədarük? Bu qədər pul hardandı? Əşi, hardan olacaq? Azər loteriyadan udmuşam. Vay, sağ ol sən arvad. Sağ ol sən Azər Lotereya. Üçü birində səhər şousunun sponsoru Azər Lotereya. Üçü birində səhər şousunun baş sponsoru Aras Supermarketlər şəbəkəsi. Sponsorlar Sokar Petroleum şəbəkəsi, Azər Lotereya, Halal Dad və AKB.
Davam edelim. Bizim sponsorlarımız da var. Bəli, çox qısa bir şəkildə sponsorlarımız haqqında Nə danışaq. gözəl. Halal dad ət və ət məhsulları bizim sponsorumuzda oldu. Çox ləzzətli, çox dadlı bir kalbasadır. Qonağımız Aqilə də məsləhət görürəm ki, ac vaxtı evə gəlirsən bir də görsən ki, yemək İdmançılar yoxdur. yeyə bilər də, hə? Yəni- Bu cür məhsullardan, Niyə hə? yeməsin ki? İdmançının ağzı yoxdur. Agil. Bu qar deyəcəkdim. Mən məsələn idmanla mütəmadi məşğul oluram və bir ildir belə də bir ilə yaxındır pəhriz Çox sağ ol. saxlayıram. Agil, sağ ol. Amma Hərdən o günləri bəlkə də gördünüz. Hərdən pəhrizi pozuram. o hiss oldu. Hamburger, fast food Gördüm, harda? Instagramda paylaşmışdım. Hə. Geyib harda gəldin, nə gəldi yemə. Onu demək Yox, elə bildim o günkü Halal deyirəm, dad deyəcək ye. nə var idi ki? Yox, hərdən yəni adam insan meyli çəkir. Meyli yəni adam çəkir. Hə, yemək bizim istəyir. hərdən yox, hər gün meylimiz Yəni çəkir. biz elə bilindi dövrə gəlib düşmüşük ki, o fast foodsuz yaşamaq mümkün Yaşamaq deyil. mümkün. Ümumiyyətlə meylimiz oradan durmur. Deyil ki. Hə. Axı mən sənə demişdim ki, uzaqbaşı 2 bakal pivə iç, bir də saat 10-da evə gəl. Oy da, doğrudan elə demişdin. Yenə də rəqəmləri qarışıq salmısan? Azimə, mən yenə rəqəmləri səhv saldım. 10 bakal pivə 2 də gəldi. Nənə, ailələ gəl Titanika bax. Yox ay balam, mənim ayağım ağırdı. 2 dəfə baxmışam. İkisində də basıblar. Efirdəyik bir daha qonağımız Və deyilənə görə Aqilin də lətifələrin arası yaxşıdır. Prosta sadəcə olaraq efirlik deyil. Amma bir dənə efirlik tapmaq olar da yəqin ki. bəli, Alpaqut Federasiyasının prezidenti Aqil Acalovdur. İndi Bəli, Aqilin Aqil Acalov. təbii ki çox məlumatı var. Bilmirəm, bəlkə də bir həftə verilişə gəlib getsəz bitib tükənməz mənə elə gəlir ki bu məlumatlar. Amma Aqili bir başqa tərəfdən də biraz tanıyaq da. Aqil səhərin necə açır, necə oyanır, ümumiyyətlə onu əyləndirən şeylər nədir, onu Amma güldürən şey nədir? biz şey haqqında danışmalıyıq da bu cavan qalma sirrini. Onu deyəcək, onu saxlayırıq da həsrətdə qalsın. Niyə həyəcanlı üzürsən qalsın. bu cəmaati? Qoy Həyəcanlı desin də, qalsın. qurban olum Bu sənə. hələ başa düşmüş ki, reytingi necə Hələ görə qazanırlar. adam duranda neyinir? Birinci corabımı geyinir, nə bilim yemək çayımı içməyə Əsnir gedir. birinci, əsnir. Birinci əsnir. Ən Hə, birinci abi. duran kimi neyinirsən? Tapçıqamı giyinirəm. Maykasız filasız qaçır xaladilik üstünə. Tapçıqa var, yəni evdə tapçıqa ilə gəzirsiniz. Bəli, bəli. Hə, ay sonunda tapçıqanı geyir. Mənim hər səhər, hər gün səhər saat 7-də oyanıram. Ay maşallah. Standart vaxtımdır. Məndə bir şey var ki, mən hər gün, yəni yuxudan duran kimi səhər yeməyi yeməliyəm. Bəli. Hə, mən. Yəni Çox gözəl. Mən səni alqışlayıram. Çünki Düzdür 2 il deyə bilmirəm. səhər yeməyi yeməsəm aqressivləşirəm. Bəli. Evdə də onun üstündə həmişə dava düşür ki, mənim yeməyim nə oldu, biraz tez elə. Yer gəlmişkən nə bürcüsən? Yəni aclıq olsa birinci adamları yeyən Aqil olacaq. Bürcü nədir Aqilin? Valla bürcümü açıq deyim, indiyənə qədər araşdırmışam, Hansı nə ay? qədər, amma tam araşdırıb qutara bilməm. Çünki Bürcün bürcü olub, bu dəqiqə Bürcü olub. araşdırsın. Bürcünlə təyin eləsin nətər insansın. Bəzi- hansı bürcüdən? bəzi qoroskoplarda mən tərəziyəm, bəzilərində əqrəbəm. Çünki oktyabr ayının 23-də anadan olmuşam. Oktyabrın 23-ü döysən qardaş. 23-ü Hə. tərəzi bürcüdür. Tayski ilə getdi, özü çaşdırma yenə. Ay sağ ol. 23 saat yazırıq. Kompüter saat yazırıq. Kompüterə mən Biabır yazarım. elədin bizi, ay Tural. İnternetdə də Biabır elədir. elədin. Yarı Bəs tərəzi yaxşı, yazır, yarı o əqrəb. qidanın içində nə var? Hansı misal üçün ərzaqlarla qidalanırsınız? Mən ümumiyyətlə çörək yemirəm. Hə. Ümumiyyətlə. Günorta axşamda. Xeyr, ancaq səhər bir Ancaq dilim bulku yeyir. çörək yeyə bilərəm. O da mayasız, elə Hə, anladım. mayasız çörək yeyirəm. O da bir dilim artıq yox. O da yəni normaldır. Amma gün ərzində demək olar ki, çörəkdən ümumiyyətlə istifadə eləmirəm. Yalnız amma fərqi yoxdur nə yemək olursa olsun, hə? Yemək deyəndə ki, mən tez-tez yemək yeyirəm. Yəni insanlar məsələn Çörək insanlar var olmayanda ki, elə olur. arıqlamaq üçün pəhriz saxlayırlar, yemək yemirlər. Bu düzgün deyil. Çünki insanlar var ki, məsələn arıqlamaq üçün pəhriz saxlayırlar bütün günü, Az yemək qalırlar. yemirlər, amma sonradan pəhrizi pozanda artıq məsələn 5 kilo azalıbsa artıq 10 kilo verir. Aha. Və birdən bir Düzgün deyil. mədəyə də güc düşür. Bəli, əziyyət insan çəkir. yəni gün ərzində, yəni tez-tez qidalanmalıdır, az. Yəni Aha. yeməyi yedin, hardasa özündə bir balaca aclıq hiss eləməlisən, yəni tam doymamısan. Aqil, bəs sənin başqa marağın nə idi? Məsəl üçün idman olmasaydı başqa bir sahə, hansı sahədə özünü görürdün? Bəlkə incə sənət. Məncə aparıcı olardı. Niyə bəlkə motorist olacaq, bəlkə slesor olacaq. Yəni başqa bir sahələr də var da. Ümumiyyətlə mən bayaq da qeyd elədim, mən iqtisadçıyam və bu sahədə də çalışıram hal-hazırda.
Ondan əlavə yəni Başa düşdüm. Ne? amma belə özüm bir çox hobbilərim var. Yəni ekstremal idman növlərinə çox üstünlük verirəm. Məsələn, çox xoşlayıram paraşütdən tullanmağı. Hiss elədim 150 ilə təkər cırılanda. Dünənləri Allah qorudu məni. Məsələn, bir 7 dəfə paraşütdən tullanmışam. Sonra sualtı diving çox ən sevdiyim məşğuliyyətdir. Sən yəni, bizim başımızın. Orada o tamam başqa bir aləmdir də. Yəni il ərzində yəni imkan daxilində çalışıram bir 2-3 dəfə ölkədən kənara çıxım. Yeri gəlmişkən ən dərin hara düşmüsən? Neçə metr olub? Ən dərin deməli Qırmızı dənizdə olub. Bu Şarmanşeyx tərəfdə hardasa 20 metr. Mən elə orada da ölərəm. Amma mən də olmuşam orada o divingdə. Bir dəfə yaxta ilə apardılar bizi. Birinci 15 metrə, sonra biraz da dərinliyə apardılar 35 metrə. Yəni 2 dəfə düşürsən də. Doğrudan. Hər gün təsəvvür edirsən, o dərinlikdə nə baş verir? Başın sıxılır bax belə. Başı yox, qulaqlar. Mən birinci dəfə düşəndə sanki bu dəqiqə qulaqlarım partlayacaq, elə bir təzyiq olur suyun dibinə düşdükcə. Elə bir təzyiq olur ki, orada da deyib burnuğu tut, belə sıxırsan havanı qovmaq üçün də. O birinci öyrədirlər. Sonra aşağıda nə bilim hər şey yaxşıdırsa, okey göstərirsən. Yox, pisdirsə vəziyyət belə deyil. İzah edirdilər bizə, yəni yaxından gedəndə. Mən özüm məsələn Hind okeanından tutmuş da Aralıq dənizdən gibi bir çox sahillərdə yəni dalmışam. Birinci dəfə mən çox əziyyət çəkdim, amma ikinci dəfə artıq rahat, yəni xoşuma gəldi. Yanından da rəngbərəng balıqlar keçib belə cürbəcə. Reklamlarımız var. Eləmə də bu aqillə bir söhbət eləyə bilmirik. Neyim reklamlarımız var da. Bir dənə suya dalaq gəl. Üçü birində Səhər Şousunun baş sponsoru Aras Supermarketlər şəbəkəsi. Sponsorlar Sokar Petroleum, Azer Lotereya, Halal Tat və AKB. Bəli, sponsorlar Əsin Canozi yeməsi. Sponsorlarımız haqqında məlumatımızı çatdırdıq biraz öncə təbii ki. Amma yeri gəlmişkən biraz öncə də qeyd elədim ki, biz hətta mahnı arası belə söhbətlərimizi davam etdiririk. Əslində Aqil çox maraqlı məsləhətlər verir. Biraz öncə sual verdim ki, bəs bədəndə qarın nahiyəsini necə arıqlatmaq olar? Biz çox eşitmişik, deyirlər ki, press elədə, amma Aqil deyir ki, qətiyyən press, yəni o dərəcədə də xeyir eləmir. Düz deyil? Aqil yaxşı olar ki, onun öz ağzından, dilindən eşidir. Press hərəkətləri eləmək, yəni o arıq insanlarda da daha çox effektiv olur, amma artıq kimdə bu qarın nahiyəsində pi vəzləri belə deyək formalaşıbsa eləmək olar, amma yəni o qədər də effektiv deyil. Qarını əritməyin ən gözəl yolu velosiped sürməkdir. Velosiped. Bəli. Velosiped sürməkdə təbii ki, birdən-birə gedib oturub velosiped və yaxud da ki, ev şəraitində birdən-birə bir gün ərzində 1000 kalori, 500 kalori vermək mümkün deyil. Yavaş-yavaş, tədricən də. Tədricən, yəni belə deyək də, kalorini 50 kalori, 100 kalori artıra, özünüz də görəcəksiniz ki, müəyyən bir formada artıq o pi qatları belə deyək, biraz sulanmağa başlayır, yəni parçalanır. Bəli, bir ilk gələn su. Və ondan sonra da müəyyən yəni masajlar var ki, pi əridicmə bu spa mərkəzlərində olur ki, o masajlarla məşğul olmalı. Yəni amma Aqil indi biraz öncə axı təbii meyvə suyu da dediniz. Təbii meyvə məsələn greypfrut soku çox xeyirlidir. Yəni təbiətdə ondan güclü pi əridən ikinci bir yəni odur, ananasdır. Birinci yerdə greypfrut. Greypfrut ananas. Hansı aralıqda içmək lazımdır? Yəni indi mən həkim deyiləm, amma yəni belə öz praktikamdan bilirəm ki, onu çox içmək də olmaz, çünki mədəyə ziyandır. Ay ərzində bir 10 gün, bir həftə 10 gün. Kurs. Hə, kurs içib qəbul etmək yaxşıdır. Məsələn, kursa girdim, birinci kursda içirsən, ikinci kurs, üçüncü kurs. Qarın əritməyin ən effektiv yolu velosipeddir. Amma bir məsələ var. Velosiped çox xeyirli şey. Bir məsələ var. İnsanlar var ki, həftədə məsəl üçün bir dəfə və 2 həftədən bir velosiped sürürlər, sonra nəticə görməyəndə deyirlər ki, əşi boş danışırlar, kimdir? Bunu mütəmadi eləmək lazımdır. Heç olmasa gün ərzində 1 saat. Bir şey deyim sizə, məsələn, insanlar var ki, uzun müddət idmanla məşğul olurlar və dieta saxlayırlar, amma sonra idmanı buraxandan sonra kökəlmə baş verir. Kökəlmə baş verir daha sürətlə. Mən məsələn elə özümdən götürüm. Hardasa 1 il idmanla məşğul olmadım, çünki zədə almışdım. Mən
xəngəli belə çörəklə yeyirdim. Mənim adamım deyil. Yəni amma mənim yerimdə başqa adam olsaydı bəlkə bir 15-20 kilo arıqlayar. Mən bir il ərzində 5 kilo kökəldim. O da nədən irəli gəlir? Çünki vaxtında mən idmandan da əlavə, yəni düzgün formada mən diyeta saxlayırdım. Aqil, zədə aldığın vaxt qış aylarına düşmüşdü, soyuq aylara düşmüşdü. Xəngələ görə bilirsən. Xəngəl, çünki xəngəl dedin. Özdə bir şey deyim, yeri gəlmişkən indi birazdan deyəcəyin həmin o qırmızı söhbəti. Açıq deyək də onu da. Cavanlıq yox, xəbərlərə gedirik. Xəbərlərə gedirik, sonra qayıdacağıq. Məhz onun yağını sürtəndə o da çox dəhşətli dərəcədə piyə əridir. Mən indi bu xəbərlər arası Gedə bir çay içək. Aqilə siqareti necə düzgün çəkmək lazımdır, onu göstərəcəm. Tərbiyəsiz uşaq. Ay seher tezden uyandım, bir an sustum dayandım, saat 8 tamam. Kurdum Aras FM'i, kaldırmak için keyfimi, yeni güne devam. Seher tezden uyandım, bir an sustum dayandım, saat 8 tamam. Kurdum Aras FM'i, kaldırmak için keyfimi, yeni güne devam. Sevimli DJ'lerle, darıkmazsan günlerle, Arazıfım her zaman gönüllerde. Kulak salgın değişsin, zamanın yakşı geçsin, 103.3 sevenlerde. Dinle, sen bizi dinle, dinle, her şeyi sen dinle, izle, sen bizi izle, dinle, iyi günler. Dinle, sen bizi dinle, dinle, her şeyi sen dinle, izle, sen bizi izle, dinle, iyi günler. Dinləyirsiniz, bugün qonağımız Bəli. var. 3-cü saatımızdayıq. Mən Elgün Hüseynov. Mən Aygün Akif. Mən Tural Əzizov və bizim qonağımız öz-özünü təqdim Artıq eləsin. aparıcıdır. Agil. Agil Acalov. Bəli, Aqil Alcalı. Çöldə danışın. Çöldə. Mikrofon qoyun bura gəlin çöldə. Mikrofon biraz yaxınlaşdır Agil. Yaxşıdır belə. Əla. Və Aqil bizə öz bax o Vasif bəyin yaratdığı döyüş növündən üzü bu yana, daha doğrusu təkmilləşdirdiyi, üzə çıxartdığı Alpaqut idman növünün təkmilləşdirilmiş versiyası haqqında danışdı. Bu əslində qalsa tarixi bir efirdir. Nə üçün deyirəm? Çünki bir insanın özünün öz dövlətinin, öz tarixinin döyüşü olması və öz övladlarının bunu üzə çıxarması çox gözəl bir şeydir. Yəni çox döyüş növləri şərqdən götürülüb. Vaxtı ikən hamamı belə, yemək içmək mədəniyyətini belə, süfrə mədəniyyətini, etika mədəniyyətini şərqdən götürən Avropa bunu bilməlidir ki, bu bizimdir. Və əslində mən bugün bu qədər məlumat qazanmağıma görə həqiqətən də Agil təşəkkür eləyirəm. Nə yaxşı ki gəldin və ola bilər ki, mənim kimi bir neçə insanın, bir çox insanın xəbəri yox idi bu döyüş növündən, bizim tariximizdən. Bugün onlar da sənin sayəndə məlumatlanmış oldular. Hələ bizim nə qədər danışmamış söhbətlərimiz var. Aqil, bir sual da verim. Məşqçi kimi nə vaxtsa fəaliyyət göstərirsiniz ümumiyyətlə hardasa və yaxud da yoxsa indi hal-hazırda yox? Yox. Yəqin ki, hazırda çünki başqa bir işlə məşğuldur. Başqa işlə, yəni vaxtımı, həm də peşəkar məşğul olmuram axı. Həvəskar məşğul oluram. Aha, aydın. O Vasif bəy komandası deyəsən məşğul olur. Bəs neçə yaşından məsəl üçün məsləhət görərdin ki, valideynlər uşaqlarını bu döyüş növünə qoysalar, neçə yaşından? Biz misal üçün indidən artıq məşğul ola bilərik. Məşğul ola bilərsiniz, amma mən sizə bir şey qeyd edeyim, amma çox təəssüf eləyirəm. Bu günləri bəzi idman belə deyək də təşkilatlarında idman müəllimləri müəyyən dividend əldə etmək üçün məsələn valideyndir, uşağını gətirir məşqə, uşağın 5-6 yaşı var. Məsələn, əlbəyağı döyüş sənətinə gətirir, fərqi yoxdur, Alpaqut olmasın, digəri. Bu düzgün deyil. Yəni o uşaqda travma yarana bilər. Yəni o travma özünü göstərməyə də bilər. Müəyyən bir müddət keçdikdən sonra, yəni bir özə verər. Ona görə məsələn uşağı
erkən yaşlarında məsələn 5-6 yaşında idmana gətirmək yaxşıdır, amma döyüş sənətinə olmaz. Məsələn, üzgüçülük. Üzgüçülük, aerobika ilə. Məsələn, aerobika deməzdim. Niyə? Qızlar üçündür də o. Kişilər üçün də aerobika var. Nə demək? Var bədii gimnastika, var idman gimnastikası. İdman gimnastikasından, yəni məşğul olsunlar ki, bədən elastik olsun. Ümumiyyətlə o gimnastika uşağın nəinki sümüklərinin, hətta bu daxili orqanlarının inkişafına da xeyirlidir. Hansı idman növü? Ümumiyyətlə fərqi İdman yox. gimnastikası. İdman gimnastikası. Yəni 1 il, 2 il, 3 il belə məşğul olduqdan sonra ondan sonra döyüş sənətinə təbii ki, yönəltmək olar. Amma yəni idmanla məşğul olmamış bir uşağı birbaşa Bir dəfəlik bu cür ağır bir döyüş əlbəyağı döyüşünə görürsüz, bu valideynlər üçün bir məlumat oldu əslində. Çünki hələ sümüklər hələ kövrəkdir, hələ uşaq tam formalaşmayıb, birdən-birə gətirirlər belə ağır döyüş növü. Hə, gəl, bu yaxınlarda mənim üzr istəyirəm Aqil, bir dostum getdim, şahid oldum ki, oğlunun hardasa 5-6 yaşı var və onu kickboksa qoyub, kickboksla məşğuldur və mən getdim onların məşq prosesinə baxdım, müəllimin uşaqlarının rəftarına baxdım. Düzdür, bir tərəfdən çox xoşuma gəldi ki, uşaqları o yaşda biraz daha cəldir, biraz oğlan uşaqlarının qız kimi yox, yəni biraz belə də incə formalaşması, məhz kişi kimi formalaşmasına kömək eləyir. Amma indi fikirləşirdim ki, oğlumun 3 yaşı olsun, mən də aparım qoyum ora. Amma görsən nə dərəcədə fikrimdən döndərdi Aqil, çox sağ olsun. Bəs Aqil, misal üçün öz döyüş sahəmizə keçək də, bu sahə üzrə çempionatlar keçirilir? Mən YouTube-da izlədim, keçirilir. Bu günləri mən çəkinmədən, qorxmadan, tam alnı açıq bir formada deyə bilərəm ki, Azərbaycanda bu günləri fəaliyyət göstərən bir 10 dənə, yəni yüksək səviyyədə fəaliyyət qeyri-olimpiya idman növlərindən gedir söhbət təbii ki. Federasiyalardan biri də Azərbaycan Alpaqut Federasiyasıdır. Çünki bizim demək olar ki, bir aydan bir ya yarışlarımız olur, ya da ki müəyyən seminarlar təşkil edirik. Ondan da əlavə, yəni biz təkcə Azərbaycanda bunun təbliğatından məşğul olmuruq. Biz bunun dünyada təbliğatından məşğul oluruq və bunun dünyada təbliğinlə, inkişafınla məşğul olan Dünya Alpaqut Federasiyası var. Hansılarla ki, biz əməkdaşlıq edirik və hal-hazırda Azərbaycanın təbii ki, təşəbbüsündən bu günləri dünyanın 23 ölkəsində artıq Alpaqut var. Azərbaycanda yəni beynəlxalq turnirlər təşkil olunur. Elə son dünya kubokunda Azərbaycan komandası qalib gəlmişdi və bu yaxınlarda Gürcüstandan bizim milli yığma komandamız deməli Avrasiya kubokundan qayıtdı. Avrasiya kubokunun qalibi oldu. Yəni bir çox belə turnirlər var. Amma ölkə daxili bizdə məsələn bizim federasiya ən çox nə ilə seçilir? Bizim bir dəstək xəttimiz var. O da vətənpərvərlik dəstəxətidir. Məsələn, bizim fəaliyyətimizi izləsəz, görərsiniz ki, yanvar ayından, belə deyək də, il başlayandan ancaq, məsələn, müstəqillik günündən bağlı, bayraq günündən bağlı, respublika günündən bağlı, həmrəylik günündən ancaq, yəni, bayram günlərindən, yəni, əlamətlər bir günlərini biz yarışlar təşkil edirik. Ondan əlavə, hər il ənənəvi olaraq ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olmuş seminarlar, sonra respublika turnirləri keçirilir. Məsələn, axırıncı dəfə demək olar ki, Heydər Əliyevin doğum günü ərəfəsində bəlkə bir 10-a yaxın bölgədə biz Alpaqut döyüş sənəti üzrə seminarlar təşkil elədik və ondan da əlavə daima biz Dağlıq Qarabağda şəhid olmuş şəhidlərimizin xatirəsini biz yad eləyirik. Bu aprel döyüşlərində də şəhid düşmüş şəhidlərimizi yad eləyirik. Yəni onların xatirələrinə seminarlar və yaxud da ki çempionatlar təşkil edirik. Elə ən axırıncı da bizim yəni elə sezonu onunla bağladıq və istirahətə getdik. Bu Sultan bəy Sultanovun xatirəsinə həsr olunmuş biz turnir keçirdik. Bu günləri bəlkə bir çoxları Sultan bəy Sultanovun məsələn kim olduğunu bilmirlər. Amma biz o nəyə görə? Çünki Sultan bəy Sultanov 1905-18-ci illər arasında Laçında və Şuşada ermənilərin Azərbaycanlılara qarşı törətmək istədikləri cinayətlərin qarşısını alan bir xalq qəhrəmanı olub. Bəli. Yəni bunu təbliğ eləməkdir, bunu tanıtdırmaqdır. Yəni bu kimi insanları, yəni tariximizi aşılamaqdır.
Və ona görə də maşallah tarixdə o qədər qəhrəmanlarımız olub ki, Bəli. biz demək olar ki, 1 aydan bir, 2 aydan bir mütəbadi bizim yarışlarımız təşkil olunur. Anonsumuz olacaq və biraz sonra geri qayıdıb gəlib çataq o qonağımıza. Verdi bizim dinləyicilərimiz də bizə yazırlar ki, maraqlı söhbət. Həqiqətən də çox maraqlı söhbətlər oldu bu günləri. Bəzən görürsüz 2 saat çatmır. Söhbət belə olanda 2 saat və elə də qonaq olur ki, misal üçün 2 saat 2 saat Sən biraz yox elə 1 saat olsa belə bomboş olur. Risk elib zarafat eləyir. Doğrudan. Amma daha zarafat çox eləyir, amma bugün niyə görəsə ancaq qulaq astıq. Çünki bugün daha çox maarifləndik mən. Maarifləndik, bəli. Həqiqətən də maarifləndik. Aygün çox sağ ol. Buyurun bəylər, Aygün. Mən elə biləm özünə təşəkkür edirsən. Özümə təşəkkür. Açıqlayaq mı bu cavan saxlayar? Doğrudan. Bayaqdan da bir dubricdat eləyirəm. Aygün oturdu. Sadəcə bir söz dedi ki, mən amma cavanlığın sirrini bilirəm. İndi gəl təşvişə düşmə neynə. Nədir Aygün cavanlığın sirri? Mən getmişdim Taylanda. Ümumiyyətlə mənə biraz mikrofonu yuxarı. Şəxsən çox adam şəkillərə baxanda elə bilirlər 35-36 yaş verirlər, amma mən elə uşağam. Realda görəndə çox adam yəni heç yaşımı da vermirlər. Məncə də. Yaşımı da vermirlər. Təbii ki, bu sevindirir. Cavan belə deyək, cavan qalmağın sirri. Ən birinci sirri təbii ki, idman və qida. Qida bu heç. İdman və qidadır. Məsələn, mən nə edirəm? Mən hər gün məşqdən sonra soyuq isti su ilə hər gün kontrast edirəm. Yəni bir 30 saniyə buz kimi su ilə yaxalaram, 30 saniyə isti su kimi yaxalaram. Təbiətdə bundan güclü əsəb sakitləşdirən və hətta yaraları sağaldan, əzəlləri yerinə qaytaran, bərpa edən şey yoxdur. Bir dərman preparat yoxdur. Bu çox xeyirli bir şeydir. Düz ona öyrəşmək çətindir, amma gözəl bir şeydir. Lap buz kimi belə soyuq. Buz kimi. Aqil mənim sözümü təsdiqləyər. Aqil mənim sözümü təsdiqləyər. Misal üçün Aygün, bax bu məşhur idmançılar hansı ki biz Avropada canlı yayında izləyirik. Onlar travma alan kimi avtomatik bir kabinəyə salırlar 160 dərəcə mənfi soyuğa. Bəli, bilirəm. Və bir neçə saniyə qalıb çıxırlar. Amma o cavanlığın əsas sirri var idi, əsas sirri. Onu de. Məsələn, mən bu yaxınlarda Taylandda idim, qonaq getmişdim ora. Mən orada belə dostuma sual verdim ki, mənə çox təəccüblüdür. Burada mən yaşlı insana rast gəlmirəm. Kişiləri rast gəlirəm az. Amma ümumilikdə götürəndə hamısı belə qoca qadın görmədim mən. Hamısı cavan. Qadınlar, kişilər hamısı cavandılar. Məsələn, dostum göstərdi bir xanımı. Deyir, bu xanıma neçə yaş verərsən? Dedim, nə bilim, biri verərəm 30. Çox yox. Sonra birini göstərdi, neçə verərsən? Yəni 30-35 yaş arası. Hazır seçkisi də 70 yaşı var imiş. Qayıdıb deyəndə ki, məsələn, tanıyır həmin xanımları. Deyəndə ki, bu xanımın məsələn birinin 42 yaşı var idi, birinin 53-54 belə. Mən şokdaydım. Azı 10 il cavan görsədim. 10-15 yaş arası. Bəli, şokdaydım və maraqlı gəldi ki, necə ola bilər belə bir şey. Yəni Allah hamımızı eyni yaradıb da, nətər ola bilər? Biz öz yaşımızı veririk, bu insanlar vermirlər. Onlar dedilər ki, bunların cavan qalmağının ən başlıca səbəbi hər gün qırmızı istiot yeməkdir. O acısı da var, beləsi də var. Hansı acısını? Acılı. Mən hətta onlarda bir görmüşəm, balaca belə olan biberləri var. Belə gül formasının dibçəyində saxlayırlar onu evdə. Bu boyda belə bir biberdir. Bilirsən, oğul istəyirəm ki, onu yesin. Lori dil dediyimdə onlar binəyi qədimdən bu qidaya öyrəşiblərdi. Amma bizdə çətindir axı. Çətin bir şey deyil. Mən məsələn istiot yeməyən adam, şirnisini də, acısını da, ümumiyyətlə acı yeməyən adam. Mən orada öyrəşdim. Artıq rahat qəbul edə bilirdim. Və ziyanıb tökülmür adam. Yəni öyrəşirsən də. Onlar ən çox ümumiyyətlə ət məhsullarından çalışırlar. Onların belə deyək də, yemək mədəniyyətlərində, yəni qida mədəniyyətlərində ət ümumiyyətlə çox az istifadə olunur. Elə buna görə çörəkdən də az istifadə edirlər. Ancaq ot, belə də, yəni dəniz məhsulları da belə. Valla bura fransız dostlarımız gəldi, öz ailəsi ilə, xanımı ilə. Onları mən 5 gündə çörək yeyən görmədim. Mən özüm də şəxsən çörək yemirəm. Yaşıl noxud, sonra bildiyimiz kök,
biber, belə şeylər yeyirlər. Bax belə olur da. Mən indi gedirəm dükanlara, əvvəl gedirdin çörəyə çatmırdın, olmurdu. İndi gelirsən zavod çörək quruyur, qalır orada. Heç kim çörək yemir, çox adam yemir. Yəni o mənə başa saldı ki, sonra mən taylarla da söhbət eləyəndə dedilər ki, qırmızı istiot. Yəni onlar hər gün onu mütəmadi olaraq qəbul edir. Onların yeməklərinin süfrələrində bizdə məsələn pendirsiz süfrə olmazsa, onlarda imенно qırmızı istiot. Amma bir şey deyim, onu pul biber şəklində yemək olar yoxsa? Yox, necə deyək? Canlı yemək lazım. Amma bir şey də var. Məsələn, insan öz yaşını vermir də, cavan qalır. Amma deyir təbiətin qanunlarına belə əks getmək olmaz da. İnsan ki çatır qadınlar 60 yaşına, İstiyot özünü bürüzə verir. 60-61 yaş arası insan bir il içində belə deyək, intensiv qocalma gedir. Yəni artıq 61 yaşı göstərməyə başlayır. Amma 60-a qədər cavan qalır. Heç nə olmazsa yenə ona qədər biber çıxır, boğazından çıxır, deyir qardaş, mən niyə bura qədər? Vəzifəmi bura qədər yerinə yetirdim, düzdür. Amma yaxşı bir məsləhətdir. Əladır, yaxşı nədir? Düzdür, biz hər gün də yeyə bilməsək onu, çalışaraq öyrəşdirək bunu. Ümumən də çalışıb ət məhsulları az yemək lazımdır. Və elə evlər var ki, ətsiz nə danışırsan, təzyiqim düşdü. Hani bu qreçkanın padlitkası? Bilirsiniz, öyrəşməkdən çox şey asılıdır. Mən yenə deyirəm, mən çörək, xəngəli də çörəklə yeyirdim. Mən indi də elə yeyirəm. Ümumiyyətlə çörəksiz mən təsəvvür edə bilmirdim ki, çörəksiz necə yemək o. Çox vaxt çörəyin özünü çörəklə yeyirdim. Amma bu günlər mən açığı demsə çörək yeyə bilmirəm, çörəyə baxa bilmirəm. Bəs yaxşı o yeməyin ən dadlı yeri var ya, o Taylıkanın boşqabının dibində qalır. Onun nəyinə sivirib götürmürlər? Dillə. O çörək olmasa, o ən dadlı yer ki süzülür yeməkdən düşür boşqabın dibinə, onu ki sivirib üstünə də biraz qatıq töküb yemədin. Uşaq vaxt həmişə deyirlər ki, Taylıkanın dibinə sığın, yoxsa nişanlının eybəcər olacaq. Meymun oxşayır. Dili saxlayırsan və boşqabı fırladırsan dilin üstünə. Bəs Taylıkanın dibini necə sıyırmaq? Yemir. Mən sonra işmişəm ki, bu tip məsləhət hələ ki subayam. Onu evlənəndə biləcəm ki, düzgün söhbətdə yoxsa ya. Amma bir məsələ var da. O da kirkli qalır da, onda tarifqası mənim kimi. Yəni bu məsləhətləri görə insanlar adətən deyirlər ki, çalış yeməkdən yarımçıq qalx. Yəni tam doymamış. Kimə deyirsən? Belə bir dediyim var. Deyir, səhər şah kimi ye. Günorta şahzadə kimi, axşam isə qul kimi. Yəni ümumiyyətlə axşam çalışıb yemək lazım deyil. 6-ya qədər nə istəyirsən ye, sonra heyvan kimi basıb ye. Ada yox ya. Reklamlarımız var. Axşam 9-da biz günorta yeməyimizi yeyirik. Bu yeyəndə 2 dəfə eləmədin. Axşam 9-da yox əzizim, 11 tamamda biz günorta yeməyimizi yeyirik. Bəli, mən artıq yemişəm. Artıq o onda yeyib. Yəni deyirəm, əsas öyrəşməkdir. Yəni bir ay ərzində buna riayət eləsəz, orca rahat gələcək. Mən tam razıyam. Bax, dünyanın ən yaxşı dietologlarından biri dünən deyir, siz bir ay sadə suyu içsəz, başa düşəcəksiniz ki, dünyanın bütün suları onun yanında heç nədir. Reklam. 3-cü saatımızın da sonuna gəldik, çatdıq. Bir bilsəz burada necə maraqlı söhbətlər olur dostlar. Əslində qalsa biz onlar haqqında mütəmadi olaraq danışmışdıq, istifadə edirik. Sadəcə olaraq qonaqlar gələndən gələnə, deyirlər velosiped sürmək lazımdır. Velosipedim var. Vaxt tapa bilmirəm ki, sürüm. Hətta o qədər xeyirli şeylərdən danışdı ki, Agil, biz özümüz, mən hətta yazırdım bayaqdan telefona, yaddaşımda qalsın deyə alım. Misal üçün, dedi, ən yaxşı xeyirli bir şey qara zirə yağı. Dəfələrlə düzdür, biz efirdən də deyirik, amma adam istifadə edib, idmançıdır və... Bəli, deyir, hər gün yeməkdən yarım saat öncə qəbul edir. Bir çay qaşığı qəbul edir. Yaxşı, xeyrini necə istəyirsən? Yəni, qəbul edən bir insan kimi nə kimi dəyişikliklər var? Qaydasına salır, normallaşdırır. Həkimə gedmişdim. Dedilər, ödündə biraz problem var, soyuqda. Divarda qalınlaşma var. Qatılıq var, qaraciyərdə bir balaca formasını dəyişməyə var, piyləşmə falan. Elə başladım qara zirə yağı qəbul eləməyə. Elə haradasa bir ay qəbul elədim. Bir aydan sonra getdim, təzədən müayinədən keçdim, heç nə yoxdur. Qaraciyər yağı 150 yaxın xəstəliyin dərmanı. Yəni normalda mən açıq deyim ki, belə şeylərə inanan deyil idim. Həmişə elmi cəhətdən həmişə çalışmışam hər şeyə. Amma bir istisna var, Yəni mədəsi zəif olan insanlara o yaramır.
O da var. Yarası, xorası olan insanlara qətiyyən O yaramır. barədə Məncə o bütün dərdlərin dərmanıdır. Az doz. Qonağımız Alpaqut Federasiyasının söhbət Turan döyüş sənətindən gedir. Prezidenti deməli Agil Acalov idi. Düşünürəm ki, Agil yeni mövsümdə, yəni sentyabrda biz yenə də görüşək. Çünki danışmayacağımız çox şey qaldı. Danışmadığımız yəni vaxt çatdıra bilmədiyimiz çox şey oldu. Məncə biz 2 saat ayırdıq, amma gəlin belə eləyək də növbəti mövsümdə 3 saat ayıraq. Artıq saat 8-dən. Məncə biz rəhbərlikdə bir 3 saatda efir götürək, amma reklamsız, sponsorsuz, mahnısız bir efir. Hə. Orada qonaqlarımızla rahat danışaq. Qonaqlarımızla rahat. Yenə bunu da şükür. Keçən dəfə bu söz üstə bizi döymüşdülər. Buna da şükür. Agil çox sağ ol, çox minnətdarıq. Həqiqətən də çox maraqlı bir həmsöhbət oldun. Ən çox da 300 Spartalı haqqında. Son ürək sözlər. Agil bir də sonda Çeki çıxandan sonra səni asacağıq. Bir-iki məsləhət alaq da gəlmişkən, hansı filmlərə baxmağı məsləhət görürsünüz bu döyüş filmləri? Yəni özün də oradan hansı filmlərə maraq göstərsən? Mən sizə bir şey qeyd edeyim. Mən məktəb vaxtı ən oxumadığım fən tarix fənni oldu. Ay inanmıram. Amma bu günləri şükürlər olsun ki, öz tariximi yaxşı bilirəm. Türkün tarixini Məncə çox yaxşı. O da nədən irəli gəlir? Tarixçilərlə otururam, dururam, dostluq eləyirəm, yəni onlara canlı qulaq asıram və ən çox başlayıram tarixi, yəni roliklər, yəni faktlara əsaslanmış belə deyək də materialları izləyirəm və daha çox da tarixi filmlərə baxmağı xoşlayıram. Agil mənim adamdır. Uşaqlıqdan həmişə yaşlı kişilərlə oturub dururdu. Bilirdim ki, dünya praktikası onlardadır. Yox, həqiqətən elədir. Yəni uşaq vaxtında həmişə özümdən böyüklərlə oturub dururdum. Bizə nə qədər qonaq gəlir, hamısı Turanlı adamıdır. Yox, elədir də qardaş. Yekunlaşdırır uşaqlar. Gör bunun adam nə qədər adamı var. Hər yerdə adam var. Buyur Agil, demək istədiyin bir şey var mı? Mamam deyirdi məktəbdə. Deyirəm, mama sən hardan bilsən məktəbdə, sinifdə bugün bilir. Mənim orada da agentlərim vardı. Bəli. Və efirimiz də yavaş-yavaş sona yetir. Bir son sözünü desin. Agilə söz veririk. Son o yox, desində. Yazıq deyil, son sözünü. Yekunlaşdırsın fikrini. Mən ilk növbədə təşəkkür edirəm. Yəni dəvət etdiyiniz üçün maraqlı söhbət alındı. Həm nəyə görə daha çox, yəni mənə xoş oldu bura gəlmək. Bilirsiniz, bu günləri düzdür Alpaqut yeni bir federasiyadır. Yəni fəlsəfəsi qədim olsa da yeni bir idman növüdür. Bu bizim tariximizi, bizim kimliyimizi, bizim hər mədəniyyətimizi təbliğ edən yeganə idman növüdür. Bu Türkün salnaməsidir. Və bu günləri siz şərait yaradırsınız ki, yəni bu danışaq, bunu bu bizim borcumuzdur. Yəni bu bir növ biz burada həm vətənimizə xidmət eləmiş oluruq və sağ olun ki də bizə dəstək olursunuz bu sahədə. Ondan da əlavə çox maraqlı söhbət alındı. Yəni tam fərqli bir formatda. Mənim özümə də bu yeni bir belə deyək format idi. Xoşuma gəldi. Təşəkkür edirəm. Təşəkkür edirəm. Valla elə bizim bildiklərimiz, Agilin dedikləri normal Azərbaycanlı olaraq vətənini sevən hər bir insanın baza bilikləri olmalıdır. Çünki o halda vətəni inkişaf eləməlidir. Mən çox pis oluram, sosial sorğu keçirirsən, ən sadə sualı soruşursan adam bilmir. Öz vətənini tanımır. Çox sağ olun, minnətdaram. Bir söz də deyim, bayaqdan baxıram Agilin şəkillərinə də bu, yəni Alpaqutun tədbirləri, yarışlarında ağır təbiətli bir insan. Və bundan sonra biz də o tədbirlərdə görünəcəyik. Yaxşı ki, dəvət elədi, üzünün gülümsəyən formasını gördük. Bir də həmkarlarımız sizin tədbirinizə oxuyan görürəm. Mən də sizin tədbirlərinizə həmişə canla başla iştirak eləməyə hazıram. Müğənnidir. Yəni görürəm Akşin Abdullayevdir, sonra digər müğənnilərdir. Biz bütün məclislərə gedirik. Yəni məclislərinizdə gəlib iştirak eləyəcəyik inşallah.